Studiyamızın qonaqları var. Həm zərər çəkmiş Həsən Əzizov, həm də tam olan tərəf Tofiq Musayev. Həsən, buyur. Təəssüf ki, bizim aramızda belə bir boşa gəlməz bir hadisə baş verdi. Mən Daxili İşlər Naziri Canab Vilayət Eyvazova böyük minnətdarlığımı bildirirəm ki, hər hal məsələyə reaksiya göstərdi və məsələnin obyektiv araşdırılmasına göstəriş verdi. Mən OABD-nin üzvü olaraq, OABD-nin rəhbərliyi məndən xahiş etdi və mən onların xahişini yerə salmadım. Keçmiş dostluğumuzu nəzərə alaraq, az yaşlı uşaqlarını nəzərə alaraq, müharibə iştirakçılığını nəzərə alaraq biz barışmağa yol verdik, belə bir qərara gəldik. Bundan sonrası hüquqi prosedurlarda mənim artıq şikayətim yoxdur. Cəmiyyətdə daha çox narahatçılıq yaradan uşaq məsələsidir ki, düzdür, siz bizə müsahibənizdə qeyd elədiniz ki, uşaq hadisə yerində olmayıb. Sadəcə siz uşaqla o şounun keçirildiyi yerə gəlmişsiniz. Bu məsələyə bir aydınlıq gətir. Uşaq o sizlə münaqişə yaranan an sizin yanınızda olub, yoxsa yuxarıda olub, kiminsə yanında olub? Xeyr, uşaq qaynımla yuxarıda olub. Hə. Xeyr, uşaq onu görməyib. Hə. Yəni, hadisəni uşaq görməyib? Hadisəni uşaq görməyib. Orada olub, amma görməyib. Xeyr. Qeyd etdiyimiz kimi tərəflərdən Tofiq Musayev də qonağımızdır. Tofiq bəy, buyurun, siz nə demək istəyirsiniz? Sadəcə mən onu qeyd etmək istəyirəm ki, yəni bu bizim tərəflər arasında yaranan bu münasibətdən söhbət eləmək istəyirəm. Yəni, Qasanla biz bir zalda məşq eləmişik. Sadəcə ilkin olaraq başlıq onu demək istəyirəm ki, bizim aramızda böyük bir mübahisə olmayıb indiyənə kimi. Yəni, bir zalda məşq eləmişik. Biz Ukraynaya yarışa gedəndə də, o hətta bura gələndə də bizim zalda, biz orada. Yəni, münasibətimiz olub. Sadəcə onu demək istəyirəm ki, indi müəyyən emosiyalara söykənib, haradasa Qasan da haradasa bir balaca müsahibəsindən sonra bu cəmiyyətdə biraz bu mövzu biraz daha da qabarıq oldu. Onu demək istəyirəm ki, burada bəzi xəbər saytları indi başlıq olaraq götürüb qoyurlar ki, burada az yaşlı uşaq olub, az yaşlı uşağın yanında mübahisə olub. Yəni biz də bir valideyn olaraq özümü demək istəyirəm ki, hətta o bizlə bərabər, yəni orada olan idmançılar da hərəsi öz yəni ailəsi var, uşağı var. Yəni biz də övladımız olan insanlar kimi onu demək istəyirəm ki, biz həyatı boyu yəni elə bir tərbiyə almamışıq ki, kiminsə övladın yanında, kiminsə nə bilim əl ataq, mən neyləyək. Belə bir şeylər yoxdur. Sadəcə biz bizim idman növü biraz qırağdan sərt olduğu kimi cəmiyyət bir balaca bu mövzuya biraz başqa cür yanaşır ki, biz kiminsə az yaşlı uşağın yanında, kiminsə təcavüz eləmişin, yəni belə bir şey olmayıb. Sadəcə aramızda olan anlaşılmamazlıqdan yaranan mövzu olub. Bugünkü gündə də biz birimizi tərəf olaraq başa düşmüşük. Yəni bu mövzunu sülh yolu ilə həll eləmişik, aramızda barışıq əldə eləmişik. İstər mən, istər də ki, bu tərəfdən olan idmançılar, hansı ki Vüqar Kərəmov olsun, Rüfət Əsədov olsun, Xəzər Rüstəmov olsun və bizim məşqçimiz Ruslan Əfəndiyevlə də yəni bu komanda ilə deyərdim ki, belə deyək, barışıq əldə eləmişik Qasandan. Sadəcə bugünkü gündə bu müsahibəni də verməkdən məqsədimiz odur ki, bu günləri cəmiyyət bizi bilmədən müəyyən şeylərə görə qınıyır. Ümid edirəm ki, bu istintaq orqanları bu gedişatda bu bağışlanmaqla bir-birimizin arasında olan sülh bağışlanmasını nəzərə alacaq və tezliklə bu idmançılarımız da öz ailələrinin yanında olacaq.